Xalq artisti Məleykə Əsədovanın Şəhid Xudayar Yusifzadə ilə illər əvvəl çəkdirdiyi foto ortaya çıxıb. Biqaz Axşamaza istinadən xəbər verir ki, şəkil 7 canlı proqramda nümayiş edilib. Aktrisa bildirib ki, şəkil 2017-ci ildə lentə alınıb. Bu şəkildəki əsgərlər şəhid olub. 2017-ci il 30 dekabrda hərbi hissəyə getmişdik. Orada konsert verdik. Saat 11-ə kimi əyləndik. Bilsəydim Xudayarın gözəl səsi var, dəvət edib oxutdurardım. Nə bilərdim ki, 2 il sonra şəhid olacaq. Orada arzuladıq ki, gün gəlsin, Qarabağda çıxış edək.